qocalsınlar, 100 yaş eləsinlər. Səhvə nəticə sahibi olsunlar inşallah. Amin. Allah hamısına xoşbəxtlik qismət eləsin. Yaxşı toylar, sobaylar kimi olsun. Amin. Amin. Allah razı olsun. Allah hamıya qismət eləsin. Amin. Allah xeyir versin. Qoşaq arasınlar. Bahar bacımın gözü aydın olsun. Bilal qardaşımın gözü aydın olsun. Allah xeyir versin. Allah xeyir versin hər iki tərəfə. Onların uşaqların xeyirlərini görəsən. Kaş ki, bibim sağ olaydı. Zeyran bibi, Nəcmə nənə sağ olaydı. Onların xeyirləşimi də görəyirlər. İnşallah şuma nava stakardan onu da çıkıyor Ankara'dan. Amin. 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 Thank you.
Yaxşı yerə də. Taxın onu gəlinə də. Taxın onu. Bu qutardı indi ver. Aysən sən avar olmadı. Onlar taxsınsan ver qoy göstərim. Bu səfiyyə kulağınla. Elza xanımın şirinliyi al. Bu da V hərfi. Bu da V hərfi. Şirinliyi. Göstərə göstərə ötünün getsin. Bu vüqardır bu Elza. Al. Ha bu getdi. Hadi ver. Ver. Bu onun paltarıdır. Upakovka elə. Mübarək, mübarək, toylara geyinsin. İnşallah uşaqlı olsun. Bu da paltar dəstəkdir. Hər şey içindədir, özləri giyən. Mənə alan olsun. Alın, alın. Bu hamam da
دست دی همان دست دی همان دست دی بگو تنم بگو پالتالار دی خونی کی ماشه بگو تنم پالتالار دی کش پالتالار سویتر کشتون سویتر لی Bəyin adı ilə gəlinin adı olar şokoladlar. Kim yedi bəy gəlin olacaq. Alın. Bu ona şəkər bırak olacaq. Alın. Alın. Alın dalıcaq. Alın dalıcaq. Bu dəqiqə. Bu padan bırak olacaq. Mübarək. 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 Deməli, xodu mübarək bəqə, xodu xay bəqə, amma xayli şomun. Amma xayli şomun ki, çama həmə şöyə məziz, yu çama məmləkədədə, çama qoğuşi mərkəzədə, pensədə, davardə, amma həqiqədən çama mağuli bir mərkəzdir. Qada vandı olan xoşbaq bəqə həməni, yüz bəbi inşallah, iriş, əm hərdanın, əm cəvunin, üçtə hərdanın, Baya da çünkü kırda bulun ve çünkü bakarsın. Amin. Ve hemen kaçırmaz. Amin. Aysel sen de hoş gelmişsin. Bütün Bakı'dan, diğer yerlerden gelen konuklarımıza hoş gelin. Günün dolusu sizin toylara da şen meclislere yürüyeceğim. Amin. Bunu her an bak bakar. Gözü kumusu göresen ne ya? Ne, şahşimiyen, tabrik kardamon, yani çaba yok. İkrama kalıtın. Bak yok ya, bu hangi sen yok ya. Xudo Fizuliyan rəhmət qədər, rufən şovəvi, inşallah şovəvi, inşallah. Və yu nənə, bax Şəxmi, və tən nənə, bax yu yək, və tən huvan, həm mənə təbrik qalam. Bunu mübarək qalam. Harabaq qalam, sağ ol, harabaq və harabaq qalam. Sağ ol, sevinç, tənəyən təbrik qalamı ki, yu, çimi deməli, iyan budur ki, məclisi yola koordinatora, sevinç xanımı ilə, və sevinç xanımı ilə bir Amma, əm dəxəs başda, yox, qardaşıqım, və yola masuliyyəti. Şuma ilə, yox, təbrik qalın. Bu da şübəli mübarək. Sağ olun, sağ olun. Sağ olun. Allah mənim babalarımın başına qarışsın. Onlar boşan qarışsın. Onlar övlərdir. Allah rəqsin. Başa dənələsin. Amin. Yaxşıdır, şükür Allah, özüm gətirmədim. Bu qədərim sonra da da. Bu qədərim sonra da da.
bütün subayların toylarını görək. Bu həyətə xoş gəlmişik, bu həyətə həmişə toya gələk. Bunların nikahı uğurlu olsun, Allah onlara övlad qismət etsin. Allah mübarək eləsin, Allah xoşbaxt eləsin. Allah xoşbaxt eləsin. Çox mübarək olsun, mən də təbrik edirəm. Allah bu iki gənci xoşbaxt eləsin. Allah təməli qoyulan bu ailənin, ailə uğurlu ailələr qalansın. Biz də yadırdık, qurumda olaraq, öz xeyir duamızı onlara əsirgədirik. Səb edirik ki, Allah bizim həm dualarımızı işlər, həm bu iki gəncə fürsəti verər ki, onlar indiyə qədər o həyatda, belə deyək, valideynlərinin arzularına doğrulacaqlar və bu nəslin gözəl bir ailəsini, ümin ailəsini qoyacaqlar. Deyir ki, yəni bunları elə nəsində biləcəksə. İndi nə olar ki, oturur üstə, yenə də mən bana üçün demirəm. Mən qorxuram özüm belə deməyə. Bunlar hələ xoş gəlmədi. İndi 2 dənə gəlmişdir. Onlara çox sağ olun. Allah xeyir versin. Həmişə sağ olun. Gəlin bax. Ha, şəkər tərkini şəkər. Nə o da xeyir versin. Gənclər xoşbaxt olsunlar. Bizim arzumuz budur. Əsas deməli kim məclisi Bogdanın məclisi yol, sipiriş, bax şəxsi məni, yəni avun çı şağacı bodum karenoy köklü yani bu dizə də karenə bodum yani abani kuşya udamun yani çə toluşu sırf toluşu zat olur rahmatı karamazam olur ha ay maşə çə dada çə dada çə ulu babam çə zəmini soyub yani zəmini soyub yani mən mesela da qılıbama söhbət çıxardı ki çə fermaku uman axta pulat təklif şun